Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçi Rəhimzadə və verilişimizin bugünkü qonağı sabiq baş nazir Pənah Hüseyndir. Pənah bəy ilə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Pənah bəy, xoş gəlmişsiniz. Xoş gördük. Pənah bəy, parlament seçkiləri ilə bağlı qərar hamıda, belə deyim, şok effekti yaratdı, gündəmi zəbd etdi deyək. Sizcə bu hansı zərurətdən irəli gəldi ki, növbədən kənar parlament seçkiləri təyin olundu? Növbədən kənar parlament seçkiləri məsələsi bir il yarımdır, belə bir hadisənin olacağı barədə söz-söhbət gedirdi. Və Azərbaycan siyasi müxalifətinin də tərəflərindən biridir. Bir neçə dəfə də mən bu fikri səsləndirmişdim ki, islahatlar adlanan məsələnin həqiqətən meydana gəlməsi üçün seçki islahatla aparmaq və bu islahatların yalnız siyasi iradənin yetərli olmaması baxımından bunun bir mexanizmi də yaradılmalıdır. Bu da yalnız etimada malik bir parlament, Milli Məclis ola bilər və ona görə də burada bir seçki islahatı aparıb seçkilərə getmək lazımdır. Belə bir fikir ortada idi və bu ilin iyun ayında köklü islahatlarla dəyişikliklərə doğru şüarı ilə, platforması ilə 12 siyasi partiya çıxış elədi. Orada qəbul olunmuş, elə həmin adda qəbul olunmuş sənəddə də növbədən kənar seçki məsələsi indiki situasiyada bir optimal çıxış yolu kimi irəli sürüldü. Amma bizim irəli sürdüyümüz və cəmiyyətin əksəriyyətinin tələb elədiyi həmin növbədən kənar seçkilər həqiqi islahatlara keçmək üçün idi. Təəssüf ki, bu növbədən kənar seçkilər faktik olaraq anti-islahat xarakteri daşıyır və cəmiyyətdə, vətəndaşlarda, insanlarda hər hansı müəyyən bir kəsimində islahatların nəhayət ki, başlanacağı haqqındakı ümidləri xeyli dərəcədə dəf etdi. Çünki heç bir dəyişiklik aparılmadı, seçki komissiyaları dəyişdirilmədi, seçki məcəlləsində dəyişikliklər edilmədi, siyasi müxalifətlə və ictimai sektorla bu barədə heç bir dialoq qurulmadı, təmasa gedilmədi, müzakirələr aparılmadı və apar topar birdən-birə qış aylarında belə bir şəraitdə bu məsələ ortalığa atıldı. Bu, xeyli dərəcədə o haqqında danışılan İslahatların əksinə olan bir əslində addım idi. Doğrudur, müxtəlif başqa rəylər də var. Xüsusən onların içərisində ən maraqlı olanı bundan ibarətdir ki, bu daha çox prezident və onun, yəni hakim siyasi ailənin tərəfdarları tərəfindən söylənilir ki, bu dəyişikliklər ciddi bir müqavimətlə üzləşib, yəni bu əsas etibarilə iqtidar daxili müqavimətdən söhbət getdiyi məlum olur. Hər an çevriliş ola bilər. Bunlara qarşı çıxış açıq, demək, hansısa bir aksiyalara keçə bilər və belə bir situasiyada bu indiki Milli Məclisin tərkibi bir növ həmin müqavimətin qərargahı rolunu oynaya bilər potensial olaraq. Ona görə daha ciddi dəyişikliklərə getməsi üçün gərək əvvəlcədən bu təmizlənə. Belə bir fikirlər səslənir. Mən açığı xeyli dərəcədə bunu spekulyativ bir fikir hesab edirəm. Çünki bu dəyişiklik məsələsi, iqtidar tərəfindən olan dəyişiklik məsələsi, əgər dövlət başçısı İlham Əliyev tərəfindən qoyulursa, yəni onun iradəsinin nəticəsidirsə, son dövrdə biz, yəni onun özünün şəxsini söylədiyi fikirlərə baxsaq, xüsusən siyasi müxalifətə münasibətdə, ümumən müxalifətə münasibətdə, və hal-hazır ki, ümumi ictimai siyasi vəziyyətin dəyərləndirilməsində, atılan addımların qiymətləndirilməsində biz hansısa bir ciddi köklü dəyişikliklər və islahatlar barədə hər hansı bir məsələni sezmirik artıq. Daha çox burada indiki iqtidarın oponentlərinin irəli sürdüyü versiyalar ondan ibarətdir ki, bu hakimiyyət bir növ əl dəyişmə bir prosesinə daxil olubdur və bu seçicilərin də güya mənası buna əlverişli bir şərait yaratmaqdan ibarətdir. Bəzi müstəqil belə deyək ki və optimist analitiklər söyləyir ki, bu əslində bu növbədən kənar seçkilər, bu keçid seçkiləridir.
güya bu seçkilərdən sonra yeni konstitusiya qəbul edəcəkdir, orada proporsional seçki sistemi əks olunacaqdır və bugün güya bizim, o cümlədən mənim də səylədiyim fikirlərə uyğun seçki islahatı, yeni parlamentin formalaşması ondan sonra başlanacaqdır. Belə bir fikirlər də səslənir. Amma işin realistcəsinə dəyərləndirsək, bir daha təkrar edirəm, xeyli dərəcədə o nəticəyə gəlmək olar ki, indiki iqtidar özünün başlattığı həm də bu islahat və dəyişiklik söz söhbətindən qorxuya düşmüş göründü və əslində faktik olaraq ortada olan siyasi böhran vəziyyətindən çıxış olaraq demək, həqiqi, riskli həm də etiraf eləmək lazımdır, müəyyən dəyişiklərə yetməkdən çəkindi, yenidən köhnə mühafizəkar bir dəsti xəttə qayıtmış oldu bu seçkilərdə. Hətta belə bir fikir yaranıb ki, indi bəzilərin danışmağa başlayıb ki, sən demə, ən mütərəqqi bu dəyişiklik və islahatları o irticası və mürtəci deyilən o məmurlar, köhnə məmurlar sən demə, yaşadırmış. Belə söhbətlər deyənlər də var. İndi ola bizim bunların təbliğatçıları tərəfindən də rəsuldur. Amma həqiqətən səmimi şəkildə bunu səsləndirən və heç bir halda yəni köhnə, belə deyək ki, klanla idarəçilik klanları ilə bağlılığı görünməyən və olmayan, bu barədə şübhəyə əsas olmayan şəxslər də belə fikirlər səsləndirməyə başlayıblar. Doğrudur, bu indi Ramiz Mehdiyevin son bir məqaləsi çıxdı ortalığa ki, prezidentin oğlu da prezident ola bilər, güya 25-ci ildə bir yeni elita formalaşacaq. Halbuki mən xatırlayıram, 2003 ya 2005-də Ramiz Mehdiyev artıq yeni elitanın formalaşdığından xeyli dərəcədə danışırdı. Sonra bir yeni bir nəzəriyyənin də adı çəkildi. Sözün açığı, əgər həqiqətən Ramiz müəllim özü bunları yazırsa, o yaşda sözün doğrusu xeyli qift edilməli şeydir. O, indi belə bir modda olan, dəbdə olan konsepsiyalardan biri ondan ibarətdir ki, ümumi beyin belə formalaşır cəmiyyətdə. Bu, əslində bir Amerikan filmi var, dedektiv, bu bir hörümçəklər filanlar, bir dənə də beyin olur. Yəni, bu, biraz məsələyə gəlsək, bu, orqanik nəzəriyyələrdən irəli gəlir. Bu, qarışqa yuvasıdır, arı dəstəsidir. Ümumiyyətlə, sürü idarəçiliyi deyilən bir metod var. Onlarda bir vahid, məsələn, deyək ki, ana arı o mərkəzi beyin rolunu oynayır. İndi biz arı qarışqa deyirik ki, biz indi. Yenidən vahid beyin idarəçiliyi formalaşdırılmasına gedək. Əslində, bunun tərcüməsi də totalitar. Bunun ən ifrat formalarından biri bu keçmiş kommunist totalitar rejimi idi. Bunun utopik formaları Saint-Simon'da, Fourier'də və s. biz Sovet dövründə təhsil almış adam varıq. Ramiz müəllim də o sayənin böyük mütəxəssislərindən biridir. Amma hər halda Azərbaycan cəmiyyətin qarışqa yuvasına, arı dəstəsinə, ya hansısa bir sürü kimi idarəçiliyə çevirmək istəyirlərsə, bu çox xeyli dərəcədə narahat doğuran bir tendensiyadır. Və bu konkret seçkilər məsələsi də açıqcası bu şəkildə, bu üslubda, bu dəstəxətlə keçirilən seçkilər məsələsi də mənim fikrimcə bu böhranı həll etmir. Əksinə, bu böhranı dərinləşdirir və dərinləşdirəcəkdir. Bu cəmiyyətdəki gərginliyi azaltmayacaq, əksinə bu siyasi gərginliyi artıracaqdır. Bu ifrat qütbləşməni, indi qütbləşmə normal dozada təbii haldır. Daha da demək, ifrat bir, kəskin bir həddə çatdıracaqdır. Bu da heç nə yaxşı bir şey vəd eləmir. Cəmiyyətdə nevrotik bir situasiya yaradır, kütləvi psixoza səbəb olur və əvvəl-axır ciddi sarsıntılar labid olur. Bax, belə bir situasiyada, belə bir vəziyyətdir. Mənim hər halda baxışım bundan ibarət. Hərçənd ki, hələ də gec deyil, hələ də hətta mövcud qanunlar da dəyişiklik etmədən də elə ciddi, konkret addımlar atmaq olar ki, müəyyən siyasi sazişlər, müzakirələr həyata keçirilə bilər ki, bu seçkilərə sarsılmış olan, onsuz da az olan, amma onun da, o azın da sarsıldığı bir situasiyada müəyyən dəyişikliklər etmək mümkündür. Və demək, buna bəlkə də saylı günlər nəzərə baxımdan təbii ki, qalıb. Amma biz biraz sadəlöv, artıq daha çox sadəlöv fikirlər səsləndirməyə mən əleyhniyəm. Ayın 15-də məsələn Xalq Partiyası Mərkəzi Şurası qərar verəcəkdir.
biz publik müzakirə keçirmək, hətta canlı efirdə həmin iclası demək, vermək istəyirik. Bir sərə digər partiyalarda, o cümlədən Klassik Xalq Cəbhəsi partiyasıdır, sonra Əli Əliyevin Vətəndaş və İnkişaf partiyasıdır. Sonra mən eşitdim ki, bu Qubad Bədoğlunun lideri olduğu hərəkat, onlar da öz qərarlarını verəcəkdir. Xeyli dərəcədə, məsələn, bizim qərarımızın seçkilərdə iştirak etməməsi, əhval rüyəsinin üstün olduğu palazda 2 gün qalmış, mən söyləyə bilərəm. Baykot çağırışlarını necə qiymətləndirirsiniz? Burada bu baykot məsələsi ilə seçkilərdə namizədlər irəli sürməmə məsələsini biraz fərqləndirmək lazımdır. Mən xüsusən dostumuz Sərdar Cəlilovunun bəzi müzakirələrinə qulaq asmışam dediklərinə ki, baykot mümkün deyildir və s. Söhbət əhalini baykota çağırmaqdan getmir. Çünki indiki vəziyyətdə əhali onsuz da baykot edir seçkiləri. Hətta müxalifətin də əsas vəzifələrindən biri seçkini demək, bu seçki məntəqəsində gətirməkdən ibarətdir. Yəni, faktik olaraq indiki iqtidarın nailiyyətlərindən dırnaq arasında ondan ibarətdir ki, vətəndaşın seçkin üçün olan inamını əməlli başlı yox eləyibdir. Və hətta o dediyimiz dəyişikliklər ki var, seçki islahatı ilə bağlı komissiyaların dəyişməsi ilə və s. Onların bir təyinatı da bir seçki aktivlik yaratmaqdır seçkidə. O baxımdan bu baykotdan danışılarkən seçici baykot eləsin, seçki məntəqəsində gəlməsin, səs verməsindən söhbət getmir. Onsa 8-10% təxminən seçici gəlir. Maksimum, məsələn, 13-cü ilə nisbətən müxalifətin də iştirak elədiyi bir seçkidir. Bizim apardığımız, deməli, şəxsən mənim özümlə müşahidə çəkim iştirak eləyirdim. Təxminən 15-18% məntəqəyə real seçici gəlmişdir. Yəni, bu problemdir və biz bunu həll etmək üzərində düşünməliyik, hətta seçkiyə geçsək də. Baykot gedir ki, söhbət digər formadan gedir. Söhbət bu seçkilərdə namizəd irəli sürməklə iştirakdan, imtinadan gedir söhbət. Bu baykot sözünün heç məncə terminini o qədər yerinə düşmür. Çünki dərhal spekulyasiya eləməyə başlayırlar ki, onsuz da bu yoxdur bilirsiniz ki, qanunvericilikdə nə qədər seçici gəlsə də, hal-hazırda yetər say məsələsi olmadığına görə o baş tutmuş sayılır. Bir adam da gəlsin, səs verirsə baş tutmuş sayılır. Yəni, söhbət ondan getmir. Təkrar edirəm, xüsusən təkrar bu bizim dostumuz Sərdar bəy kimi bizim hətta müxalifətdə olan, müxalifət mövqeyindən danışmaq istəyən, buna cəhd eləmək istəyən müəyyən siyasətçilər də bu məsələlərin üzərində çox qəribə bir şəkildə qalırlar və yaxud ola bilər şüurlu şəkildə bu məsələni bura gətirib çıxarmaq istəyirlər. Söhbət bu seçkilərdə, məsələn, mənim bu seçkilərdə iştirak etməyim barədə bəyanatlarım var və mən onu bu cür antidemokratik, bərabər olmayan, azad olmayan demək, seçkilərə nasibətimin siyasi ifadəsi kimi adlandırmışam. İndi Mərkəzi Şura qərar qəbul etsə ki, iştirak etməmək, yəqin ki, orada da hansısa bir qərarın əsaslandırılması formirovqası olacaq. Tənan bəy, belə deyim, hakimiyyətdə sanki bir tələskənlik, harasa tələsmək hiss olunur və bu təbii bir sual çıxardır ortalığa ki, demək, parlament seçkilərindən sonra növbədən kənar prezident seçkiləri də gözləyə bilərik. Siz bu fikirlərindən? Mən əslində yuxarıda bu məsələyə bir toxundum ki, bu barədə danışıqlar, söz-söhbətlər, şayələr gedir. İndi burada nəyin həqiqət, nəyin şayə olduğunu ayırmaq açıqçası demək o qədər də asan deyil. Bilirsiniz ki, hələ 2008 o referendum girəli sürülmüşdü o dövrdə. Bu müddət məsələsi mövcudu idi və s. O dövrdə də bu cür söz-söhbətlər gedirdi. 2013-cü ildə də bu tipli söz-söhbətlər getdi. İndi biz bunu konkret olaraq, deməli, açıqçası qəti bir rəy söyləmək o qədər də asan deyil. Və ümumiyyətlə, indiki iqtidarın siyasətində proqnozlaşdırılması mümkün olmayan cəhətlər var. Xeyli dərəcədə impulsiv, iradi, ziddiyyətli qərarlar biz müşahidə edirik. İndi köhnə idarəçi kadrlar olanda heç olmasa onlar bu məsələdə müəyyən bir tənzimləməyə çalışırlar özlərinə məxsus üsullarla. Hal-hazırda biz ilk dəfədir ki, pencəyini çıxardıb idarəçiliyə girişən, məsələn, prezident görürük. Yəni, faktik olaraq, indi PSAD prezident administrasiyasının rəhbəri funksiyasında İctimai siyasi şöbənin apardığı ideoloji işə başçılıq etmək funksiyasında Prezident İlham Əliyev və onun xanımı özlərlərinə götürüb. Təbii ki, bu çox davam edə bilməz. Yəqin ki,
müəyyən funksional əmək bölgüsü olacaq və ona görə də biz bu istənilən an müəyyən gözlənilməz qərarlar olar. Bu bir qədər də əsəbilik, hətta hakim dairələrdə də hiss olunur o, bir qeyri-müəyyənlik yaradıbdır və bu da istər-istəməz müəyyən əsəbiliyə səbəb olduğu görünür bunun. İndi bunun mənfi və müsbət tərəfləri var, bilirsiniz, hal-hazırda ümumiyyətlə, totalitar rejimlərdə bu siyasi iradənin ifrat şəkildə aktiv rol oynamasının müsbət cəhətləri də ola bilir. Məsələn, mən həmişə deyirəm ki, deyək ki, yüksək inkişaf eləmiş bələdiyyə idarəsi olan yerdə bu Bakı bulvarındakı rekonstruksiyanı aparmaq çox çətin olardı. Çünki orada bir sıra insan hüquqları, mülkiyyət hüquqları və s. tapdanırdı. Buna bir siyasi iradə bəlkə də lazım idi. Və yaxud Misir ehramları da inanmıram ki, demokratik bir idarəçilikdə tikilsin. İndi bunu biz kənara qoysaq, hər halda, amma biz bunun indi mənfi nəticələrini daha çox son dövrdə, son aylarda müşahidə edirik. Bugünü bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı sabiq baş nazir Pənah Hüseyindir. Sağ olun, salamat qalın.